Dünyanın ən qədim, qarışıq və biraz da təhlükəli şəhərindən hər kəsə salam. Misirə səyahət edərkən bilməli olduğunuz məsələlər və Şərm-əl-Şeyxdə istirahət vloqlarını izləməyənlər üçün kanalımda olan həmin videoları izləməyi tövsiyə edirəm. Bugün isə Şərm-əl-Şeyxdən Qahirəyə necə getməli və Qahirə gəzintisindən danışacağıq. Bildiyimiz kimi Qahirə turistlərin üz tutduğu əsas turizm mərkəzlərindən biridir. Misirə gələn hər kəs mütləq ki bir dəfə də olsun məşhur piramidaları görmək arzusunda olur. Şərm-əl-Şeyxdən bura müxtəlif yollarla gələ bilərsiniz. Təyyarə yaxud avtobusla, şəxsən özünüz və ya turla birlikdə gələ bilərsiniz. Bunların hər birinin özünün yaxşı və pis tərəfləri var. İlk öncə Şərm-əl-Şeyxdən Qahirəyə təşkil olunan turlar barədə danışaq. $50 başlayan qiymətlərlə əldə edəcəyiniz bir günlük bu turlar gecə sizi otelinizdən alır, bütün gecəni yol getdikdən sonra səhər Qahirəyə çatırsınız və bir gün ərzində Giza piramidaları, Qahirə muzeyini gəzib, günü Nil çayı gəzintisi ilə bitirirsiniz. Yenidən gecə yola çıxaraq səhər tezdən Şərm-əl-Şeyxə çatırsınız. Bu turlar çox əlverişlidir. Çünki Qahirə çox böyük və qarışıq şəhərdir. Görməli yerləri bir-birinə yaxın deyil və tursuz gəzmək sizə yorucu gələ bilər. Bundan əlavə tur rəhbəri sizə ehtiyatlı olmalı olduğunuz məsələləri bildirir və turla daha güvəndə olursunuz. Ona görə əgər əsas məqsədiniz piramidaları görməkdirsə, turla rahatlıqla gələ bilərsiniz. Amma bununla yanaşı, turun da özünün mənfi tərəfləri var. Avtobusla getdikdə 2 gecə yolda olursunuz və digər insanlarla birlikdə hərəkət edirsiniz. Konkret turun proqramında nəzərdə tutulmuş yerləri görə bilirsiniz. Qahirədə daha çox zaman keçirmək istəsəz və öz şəxsi tur planınız olsa, o zaman özünüz Şərmdən Qahirəyə gələ bilərsiniz. Təyyarə ilə bu yol 1 saat 15 dəqiqə, avtobusla isə 8 saatdır. Gün ərzində müxtəlif saatlarda avtobus olsa da, yolda vaxt itirməmək üçün daha yaxşı olar ki, yola gecə çıxasınız. Mən bileti Qobas şirkətinin saytından $10 aldım. Bu avtobuslar Şərm-əl-Şeyxdə Əl-Vataniyə avtovağzalından çıxır. Öncəki vloqlarda qeyd etdiyim kimi, Qahirəyə getmək üçün mütləq vizaya ehtiyacınız olacaq. Vizanı əvvəlcədən Azərbaycanda olan Misir səfirliyindən yaxud Şərm-əl-Şeyxdə aeroporta çatarkən almaq olar. Beləliklə gecə səyahətindən sonra səhər tezdən gəlib Qahirəyə çatırıq. Hostelimiz mərkəzdə Tahrir meydanının yaxınlığında yerləşdiyindən elə Tahrir avtovağzalında enirik. Castle Hostel 15-ci mərtəbədə yerləşən Nil çayına mənzərəsi olan kiçik bir hosteldir. Hostel olsa da ayrı 2 nəfərlik hamam otağı olan otaqlar da var və belə bir otağa 2 gecə 2 nəfərə görə 43 manat ödədik. Avtobus bileti və otelin linkini videonun sonuna yerləşdirəcəm. Vaxt itirmədən yol alırıq Gizaya. Çünki dünyanın ən məşhur, ən diqqət çəkən və sirli tikilləri olan piramidalar Gizada yerləşir. Tahrir mərkəzdən piramidalara qədər taksi ilə, yaxud metro və avtobusdan istifadə etməklə getmək olar. Metrodan istifadə etsəz, öncə Gizaya qədər gəlməlisiniz. Buradan avtobus yaxud taksi ilə piramidalara getmək olar. Qahirədə müxtəlif taksi proqramları olsa da, o qədər də yaxşı işləmirlər. Nəhayət gəlib piramidalara çatırıq. İçəri giriş 240 Misir funtu təşkil edir. Piramidaların içinə daxil olmaq isə əlavə ödənişlədir.
Burada biraz ehtiyatlı və səbirli olmaq lazımdır. Çünki içəri daxil olan kimi sizə yolun çox uzaq olduğunu deyib, araba, dəvə yaxud atla getməyinizə israr edəcəklər və təbii ki, öncə çox yüksək qiymətə. Burada seçim sizindir. Piyada da gəzə bilərsiniz, lakin isti olduğuna görə çox adam bu nəqliyyat vasitələrindən birini seçir. 1 saatlıq qiyməti 350 Misir funtudur, lakin yenə də razılıqla qiyməti endirə bilərsiniz. Biz araba ilə gəzməyi seçdik, bələdçi özü sizi əsas yerlərə aparır və piramidaların önündə şəkil çəkdirmək üçün dayanır. Misir piramidaları qədim və orta padşahlıq dövründə fironlar üçün xatirə məzarları kimi tikilib. Onların sayı 118 ilə 138 arasında dəyişir. Bilinən ən qədim piramida Saqqarada yerləşir. Ən qədim piramida eradan əvvəl 2667-ci ildən 2648-ci ilə qədər tikilən Djoser piramidasıdır. Ən məşhur piramidalar olan Xeops, Xefren və Mikerin isə Qahirədə, Gizada yerləşən piramidalardır ki, bunlarda Xeops ehramı ən böyük olanıdır və dünyanın 7 möcüzəsindən biri hesab olunur. Xeops ehramının tikintisinə hər biri 2,5 ton olan 2.300.000 ədəd daş sərf olunmuşdu. Bu piramidanın hündürlüyü isə 147 metrdir. Başı insan, bədəni şir sfinks, qədim Misir mifologiyasına görə qoruyucu tanrı. Ehtimala görə qədim padşahlıq dövründə təqribən eradan əvvəl 1575-1465-ci illərdə qurulmuşdur. Nəhəng monolit qayadan yonulmuş, insan başlı şir formasında heykəlin uzunluğu 73 metr, hündürlüyü 20 metrdir. Heykəlin üzü Nil çayına, gün doğana baxır. Qədim şərqdə şir, günəş ilahisi kimi tərənnüm edilirdi. Qədimdən fironlar şikarını parçalayan aslan kimi təsvir edilirdilər. Buna əsasən də Sfinks, Firon məqbərəsinin qoruyucusu sayılır. Sfinks sözünü Yunan dilində boğan deməkdir. Orta əsrlər ərəb mənbələrində Sfinks dəhşətlər atası adlandırılır. Son olaraq məsləhətim, burada gəzərkən çox ehtiyatlı olmağınızdır. Çalışın heç kimlə ünsiyyətə girməyin. Nəsə almaq istəsəz endirim istəyin.
Yarı günümüzü piramidalara həsr etdikdən sonra daha bir tarixi məkana yollanırıq. Bu məşhur Xan əl-Xəlili bazarıdır. Qahirə İslam və Koptik Qahirə olmaqla ikiyə ayrılır. İslam Qahirəsində İslam mədəniyyətinə aid tarixi tikililər yerləşir. Bunlara Qahirə qalası, Əl-Əzhər parkı, Bab-əl-Fütuh və müxtəlif məscidlər daxildir. Bunlardan biri də məhz Xan əl-Xəlili bazarıdır. Qahirənin tarixi hissəsində yerləşir və Afrikanın ən böyük bazarı hesab olunur. Bazarın tarixi 1382-ci ilə Məmlük Sultanlığına qədər gedib çıxır. Bazar bu gün də öz qədimliyini qoruyub saxlayır. Burada milli, tarixi, əntiq əşyaları, əl işlərini və digər bütün şeyləri münasib qiymətə tapmaq olar. Qahirədə tarixi ab-havanı hiss edəcəyiniz yerlərdən biridir. Növbəti gün səhərimizi Tahrir meydanındakı Qahirə muzeyində açırıq. Muzeyin qiyməti bir nəfər üçün 200 Misir funtudur. Telefonla şəkil və video çəkmək sərbəstdir. Bura 120 min eksponatı ilə Misirin hələlik ən böyük muzeyidir. Belə ki, Gizada Böyük Misir Muzeyinin açılışı olacaq ki, açılışdan sonra Tutanxamona aid kolleksiyada daxil olmaqla bir çox kolleksiya ora köçürüləcək. Muzeydə iki əsas mərtəbə var. Birinci və ikinci mərtəbə. Birinci mərtəbədə heykəllər, relyeflər və memarlıq elementləri də daxil olmaqla daşdan hazırlanmış işlərin geniş kolleksiyası var. İkinci mərtəbə papiruslar, sikkələr, tekstil məmulatları və taxta sarkofaqların böyük kolleksiyası da daxil olmaqla daha kiçik əsərlərə həsr edilmişdir.
İkinci mərtəbədə Misirin son iki sülaləsinə aid əsərlər, o cümlədən Fironlar 3-cü və 4-cü Tutmos, 2-ci Amenofis, Hatşepsut və saray xadimi Mayherprinin məzarlarından olan əşyalar, həmçinin Krallar vadisindən bir çox artefaktlar var. Xüsusilə də 1-ci Tutanxamonun qəbrindən alınan materiallar burada yerləşir. (2021-ci ilə qədər 2 otaqda krallar və ailə üzvlərinin mumyaları var idi. 3 aprel 2021-ci ildə bu mumyalardan 22-si Fironların Qızıl Paradı adlı möhtəşəm paradda Misir sivilizasiyasının Milli Muzeyinə köçürüldü. Hal-hazırda burada yalnız 2 ədəd açıq halda olan mumya görmək olar. Tutanxamonun məşhur qızıl maskası, sarkofaqı və bəzək əşyaları da hələlik burada saxlanılır. Həmin otaqda çəkilişə icazə verilmir. Növbəti istiqamət Koptik Qahirədir. Bu, şəhərin ən qədim hissəsidir. Mar-Gigi stansiyasının çıxışında yerləşir. Hesab edilir ki, Qahirə məhz burada yaranıb. Kop Qahirəsi köhnə Qahirənin bir hissəsidir və Babil qalası, Kop muzeyi, Asma kilsə və bir çox digər Kop kilsələri və tarixi yerlər burada yerləşir. Kop Qahirəsi həm İslam dövründən əvvəl, həm də İslam dövründə Misir xristianlığının qalası idi. Asma kilsə Qahirənin ən məşhur Kopt xristian kilsəsidir. O cümlədən bazilika üslubunda tikilmiş ilk kilsədir. Asma kilsə adı Babil qalasının Kop Qahirəsindəki Roma qalasının darvazasının üstündə yerləşməsinə görə verilmişdir. Kilsəyə 29 pilləkən qalxır. Qahirəyə ilk səyahət edənlər onu pilləkən kilsəsi adlandırırdılar. Roma dövründən bəri torpaq səthi təxminən 6 metr yüksəlmişdi. Buna görə də Roma qülləsi əsasən yerin altında qalır və kilsənin yüksək mövqeyinin vizual təsirini azaldır. Kilsənin tarixi 690-692-ci illərə gedib çıxır. Bununla da o, Misirdə ən qədim kilsələrdən hesab olunur.
Günü Nil çayının gözəl mənzərəsində bitiririk. Ümumiyyətlə Qahirə çox qəribə şəhərdir. Gəzməli, kəşf etməli, tarix dolu bir çox yeri olsa da, şəhər o qədər tozlu, çirkli və səs-küylüdür ki, insanı tez yorur. Ona görə də hər bir maraqlı məkanını görmək üçün günlərlə vaxt lazımdır. Mən isə 2 günə sığdırdıqlarımı sizinlə paylaşdım. Bununla da Misir səyahətim başa çatır. Öncəki Misir vloqlarını kanalımda tapa bilərsiniz. Yeni ölkələrdə görüşənədək.